Xüsusi karantin rejiminin tələblərinə uyğun olaraq, bəzi mağazalar gigiyena qaydalarına əməl edilməsinə üstünlük verir. Mağazalara gələn alıcıların əlləri spirtlənir. Bundan sonra onlara alışveriş etmək üçün şərait yaradılır. Markete daxil olan hər kəs ilkin olaraq əlini spirtlə yuyur. Bundan sonra markətə daxil olan müştəri ərzaq və qeyri-ərzaq məhsullarını, eləcə də kənd təsərrüfatı məhsullarını əldə edə bilər. Bəzi insanlar yaxşı anlayır ki, vəziyyətin ciddi olduğu belə bir zamanda əllərin yuyulması, spirtlənməsi və ümumilikdə gigiyena qaydalarının qorunması vacibdir. Ona görə də alıcılar marketlərdə qoyulan qaydalara uyğun şəkildə hərəkət etməlidirlər. Mən indicə gəldim, girdim bu alış-veriş mərkəzinə. Tam qaydada karantin qaydalarına riayət olunur. Təmizliyə riayət olunur. Tez-tez dezinfeksiya edilir. Pollar xlorla yuyulur. Bizdə gündəlik lazım olacaq məhsulları alırıq. Yəni məhsul qıtlığı yoxdur. Hər şey öz qaydasında. Gəldik, içəri girdik. Spirtlənir hər şey. Özümüz də maska çəkmiş, taxmışıq. Biraz məsafə saxlayaraq gəzirik. Çöl şəraiti ilə təması minimuma indirmək məqsədi ilə bəzi marketlər onlayn şəkildə də xidmət göstərirlər. Müştərilər marketlərlə internet və qaynar xətt nömrəsi vasitəsilə əlaqə saxlayaraq istənilən növ ərzaq məhsullarını sifariş də edə bilərlər. Bununla da insanlar artıq marketə getmək məcburiyyətində qalmırlar. Məhsullar onların ünvanlarına çatdırılır. Sahibkarlar bildirir ki, qida məhsulları sarıdan da çətinlik yoxdur. Anbarlarda istənilən adda məhsuldan kifayət qədərdir. Marketimizdə 15 min çeşiddən çox malımız var, həm qida, həm qeyri-qida, həm kənd təsərrüfatı malları. Gördüyünüz kimi onların heç birində qıtlıq aşkar olunmur, heç bir növbə də yoxdur. Hal-hazırda yəni, qiymətlər necə idisə, əvvəlki qaydada yenə delədir. Əksinə biz elə ərzaq növləri var ki, gündəlik tələbat ərzaqlarıdır. Onların da qiymətlərində heç bir qalxış yoxdur. Sahibkarlar satışla məşğul olan digər market və mağazaların sahiblərinə də qaydalar çərçivəsində addımlar atmağı məsləhət bilirlər. Elmir Həsənov, Aqil Əsədov, Kürdəmir.